şənbə gecəsi, o qətil günü mümkünə döndərdi çox namümkünü. Xalqın qəlbindəki qorxu mülkünü o gecə dağıdıb söktü şəhidlər. Tarixi yaşadıb diləyimizdə bir yumruğa döndük o gecə biz də. Yıxıb köləliyə yüreğimizdə cəsarət mülkünü tikdi şəhidlər. Onlar susturan haqqı dindirər, qaraca torpağı qiymətləndirər. Donan vicdanları qeyrətləndirər, axı el qeyrəti çəkdi şəhidlər. Bilirik bu bəla nə ilkdir, nə son, ölərkən uğrunda bu ana yurdum. Quzu cildindəki o qoca qurdun, doğru düz cildini çəkdi şəhidlər. Dözdü hər zillətə, dözdü hər şeyə, dünyada mənim də haqqım var deyə. Kütləni xalq edən müqabiləyə, qanıyla qolunu çəkdi şəhidlər. İnsan insan olar öz hünəri ilə, millət millət olar xeyri şəri ilə, torpağın bağrına cəsədləri ilə azadlıq tumunu əkdi şəhidlər. Allah şəhidlərimizə rəhmət. Lakan çatır daşları, şəhidlər xiyabanı, tarixin dilləri, millətin məhəmməkum düşünən beyinləri.